Amerika'daki Ermeni diasporunun havadarları hesab edilen, qondarma Ermeni soyqırımını tanıtmaq üçün ciddi cəhdlər göstərən senator Robert Menendez rüşvətxorluqda günahlandırılır. Korrupsiya siyasında hələlik Ermeni diasporundan aldığı bəxşişlər olmasa da ittihamlar kifayət qədər ciddidir. Vaşinqtondan Rita Ömərovanın reportajı. Birləşmiş Ştatlar Nəqliyyə Nazirliyi Senatın Xarici İşlər Komitəsinin başçısı New Jersey ştatında olan Erməniperest Demokrat senator Robert Menendez ilə bağlı korrupsiya ittihamları əl sürüb. 61 yaşlı senator korrupsiya və qəsdən fırıldaqçılığın bir neçə növdə daxil olmaqla 14 maddə üzrə ittiham olunur. Təhqiqat zamanı Menendez ilə Floridada yaşayan dostlarının biri Demokrat Partiyasının donoru, zəngin, oftalmoloq Salomon Melchin arasında sıx münasibətlərin olması üzə çıxıb. Ədliyyə Nazirliyi deyir ki, bu münasibətlər sayəsində Robert Menendez Dr. Mergen'dən ümumi dairə təxminən 1,2 milyon dollar olan müəyyən hədiyələr seçki kampaniyası Dominikan Respublikasına şəxsi səfərlər üçün pay şəklində 100 minlərlə dollar, heç bir ödəniş etmədən hava nəqliyyatından istifadə, dəbdəbəli məzuniyyətlər, genç sevgililərinin asanlıqla viza almalarını kömək kimi öz vəzifəsindən istifadə edib. Salomon Mergen'in bəxşişləri müqabilində isə kongresimin həkimin problemlərdən qaçmasına kömək etmək vəzifəyə gətirilməsi üçün xidməti vəzifəsindən istifadə etməkdə şübhəli bilinir. Senator barəsində araşdırma təxminən 2 il davam edib. Korrupsiyada ittiham olunan Robert Menendez Senatın Xarici Əlaqələr Komitəsindəki vəzifəsindən də ötən gün istifa verib. Hələ 2012-ci ildə də Robert Menendez Birləşmiş Ştatlar Senatına yenidən seçilməzdən əvvəl nalayiq davranışda, o cümlədən Dominikan Respublikasında 2 azyaşlıla münasibətdə olmaqda ittiham edilmişdi. Lakin dəlil çatışmazlığına görə senator ona qarşı ittihamlardan qaça bilmişdi. 61 yaşlı Robert Menendez, Birləşmiş Ştatlar Senatının Beynəlxalq Münasibətlər Komitəsinin böyük üzvü kimi erməni lobbisinin maraqlarını Birləşmiş Ştatlarda yeridən, o cümlədən Azərbaycanın ünvanına həmişə sərt tənqidi fikirlər səsləndirən, Azərbaycanda korrupsiyanın olduğuna dair bəyanatlar verən, Azərbaycan və Türkiyəni hamsəd olan səfirləri soyqırımı açıq şəkildə bəyan etməyə məcbur edən suallar verən biri kimi tanınır.